Əziz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Yeni bir ev çəkməyə gəlmişik. Bu evimiz yerləşir Bakı şəhəri 20-ci sayda olan ərazidə. Gördünüzmü yolun kənarında? İwmilikdə 12 sotdadır. Gördüyünüz obyektlər işlək obyektdir və hər birinin e, aylıq icarə haqqı var. Gördüyünüz hissə Alboma metalların qəbulu üçün fəaliyyət göstərən 600 manat icarə verir, bərbər -bər salonu isə verir icarə 200 manat. Sənədi kupçadır. Yer çox yaxşı yerdir, prospektin yolun kənarında. Deməli, burada məsələ necədir? 12 sotdadır, 4 ailə yaşayır və alıb 4 ailə sərbəst şəkildə yenə də yaşaya bilər. Hər birinin girişi, çıxışı ayrı, hər birinin özünün mətbəxi, hər birinin özünün sanitar qovşağı geniş həyət baca e, Ev otaqların ümumi sayı deməli otaqların ümumi sayı 13 otaqdır. Mansarı da var, mansarı alıb təmir eləyən təmirləmək olar. Qiymətimiz açıqlama bölməsində qeyd edəcəyik, sahibindən satılır. Bu ev real diləmə üçün sahibi ilə əlaqə saxlaya bilərsiniz. Bax gördünüz bu evdir. Əlavə bu hissədə 2 otaqlı ev də var, alıb oraya, bu evi təbii ki, kim salsa oranı ə, aylıq kirayəyə də verməyə olar. Evin ümumi görünüşü budur. Gəlin birinci mərtəbədə sağ və sol hissə. Gördüyünüz ə, sağ və sol hissə hər biri ayrı-ayrılıqda 3 otaqdan ibarətdir. Mən sizə birini təqdim edəcəm. İkisinin də təmir eynidir, proyekt eynidir. Sonra ikinci mərtəbəni təqdim edərəm. Tağlı oğlоvun çərsinə və otaqlarla tanış olaq. Bu evi ə, əldə etmək istəyən insanlar, bax bu ekranda gördüyünüz dayı yığacaqlar, adı Adil dayı, əmlakın sahibidir. Birbaşa özü ilə əlaqə saxlaya bilərsiniz. Qiymət falan digər suallar barədə birbaşa sahibinə müraciət edə bilərsiniz. 1-ci mərtəbədə olan ə, hər iki Bu hissədə olan otaqların təmiri eynidir. Proyekt də eynidir. Gəlin biz bu hissədə olan otaqla tanış olaq. Baxın, burada qonaq otağıdır. Normal ölçüdə. Və qonaq otağından da digər otaxlara keçməyə yer qoyulub. 2 yataq otağı var. Bu birincisidir. Normal ölçüsü var. Gəlin keçək digər otaqlarla da tanış olaq. Real satılan evdir. Yalnız gəlib bu evə baxdıqdan sonra Sətit alıcılar qiymət haqqında müzakirə edə bilərlər, çünki əmlak ucuz satılmır. Yerləşmə yerinə görə, əmlakın sahəsinə görə qiyməti də təyin edilib. Qalxaq digər mərtəbiyə, mən sizə digər mərtəbəni də qısa formada göstərim. Qalxaq digər mərtəbiyə Bu evdə mən qeyd etdim, burada 4 ailə yaşayır və hər birinin ayrı-ayrılıqda özünün kombisi var, özünün qeyd etdim mətbəx, sanuzel və sair var. Hər birinin ayrı-ayrılıqda. Burdan yenidən həyətinə baxaq. Şəhərin bu hissələrində çox azlar da satışa çıxır. Təcili pul ehtiyacı oldu, pul ehtiyacı olduğu üçün bu ev satışa çıxıb. Gəlin burdan da daxil olaq, otaqlarla tanış olaq. 2-ci mərtəbədəyik. Otaqlarla tanış olaq səgəsə. Sahibinin e, nömrəsini biz açıqlama bölməsində qeyd edəcək. Sahibinə yığıb əlaqə saxlaya bilərsiniz. Və ətraflı məlumat üçün kanalımıza abunə ola bilərsiniz. Əsl dedə baba evidir bu ev. Əldə etmək istəyən müştəri Yenə də qeyd edirəm, gördüyünüz baxsaqqalla Adil dayı ilə əlaqə saxlaya bilər. Ətraflı məlumat üçün sahibinin nömrəsini qeyd eləyəcək. Bu günə bu qədər. Təşəkkürlər. Sağ olun.